Deməli, atəşkəs elan olub, humanitar atəşkəs, amma döyüşlər kimi ermənilə bilirsiniz ki, atəşkəs əməliyyə yetin deyirlər, pozurlar atəşkəsi, bizimkilər də öz işlərindədirlər. Və mən buradan bəzi şeyləri elan, özüm eləmirəm, istəmirəm İlham Əliyevin haqqına girəm, özü inşallah sabaha bir sürü elan eləyər, yeni uğurlarla bağlı Azərbaycanın çox böyük tarixi qələbələr gözləyir. Bu baş verən hadisələr bir xalqın dirçəlişindən xəbər verir, onu biləsiniz. İntibahından, oyanışından xəbər verir. Çox şükür Allahın böyüklüyünə, çox şükür. Yenidir, mən İlham Əliyevin haqqına girmək istəmirəm, onun sevincini istəmirəm, paralayam, pardaxlayam, ne edəyəm. Özü yəqin ki, sabahda biz üçün də bu elan edər. Bizim bu Cəbrail tərəfdən ona hücumlarımız çox böyük, belə deyək də, effekt verib. Bütün cəhbə boyu Azərbaycanın üstü irəliyir. Praktik olaraq, əslən vətənlər, Dağlı Qarabağda erməni yaşamır artıq. Orada ardıca 100 min belə adam yaşayırdı, onun 90 mini gedib artıq. İndi mən danışıqlar tərəfdarıyam, bir Azərbaycan vətəndaşı olaraq. İstəyirəm, bunu ermənilər eşitsinlər. Mənim bu səsimi də xahiş edirəm. Çatdırın ermənilərə. Я предлагаю вести переговоры, danışıqlara aparaq. Еще 30 лет я, мен бұны артық разыям. Мен артық бұна разыям, бір Азербайджанды кімі. O günə qədər Azərbaycan dövləti, ordusu hansı rayonları azad eləyib, Kəlbəcər, Laçın da daxil olmaqla, Şuşada daxil olmaqla, biz qayıdırıq öz yerimizə. Ermənilər necə ki, qatıb gediblər Fransiya, Amerikaya, İrəvanazada, odur yaşayırlar orada. İndiki status quo-nu 30 ildə bundan sonra mən müzakirəməyə hazıram. Mən təşrif edirəm ermənilərə ki, Çox gözəl. Bu danışıq aparmaq əli yaxşı şeydirsə, 30 il. Bu, indiki vəziyyətdə 80 min, 90 min erməni İrvanda otursun, 80 min erməni dövləti, canı çıxsın, saxlasın o adamlar 30 il. Biz də danışıq aparaq. Ora qayıtsın mı, qayıtmasın mı, Azərbaycan dəyən ziyan necə ödənsin, ödənməsin mi, hop, aparaq. Minis qrupu gəlsin, Fransa gəlsin, Amerika gəlsin, Rusiya gəlsin, gəlsin, buyurur, aparaq. Görək, hələ onda necə olacaq? Əsən vətənlər, kimi deyə bildin mi? Bunu ermənilər qanmalıdırlar. Bu belə işğal. Bu 1 milyon Azərbaycan vətəndaşına heyvan kimi baxır. Bək bu bidamuslar. Güya özlərin mədəni dünya adlandıran bu adamlar, bu Fransası, bu Amerikası, bu Rusiyası. Bizə insan kimi baxmırlar ki. Deməli, 1 milyon insan, evsiz, eşitsiz, 30 il. Didəkin yaşaya bilər, amma 50 min erməni kim sevməlidir? Qatiyyən olmaz. İlahi ədalət var. Bundan sonra mən təşrif edirəm, lazım gəlsə, əgər onlar istəsələr, Amerika, Fransa, Azərbaycan prezidenti artıq danışıq təşrif edə bilər. Atəşi biləli, hərbi atəşəsi edən illək, humanitar yox. Azərbaycan yavaş-yavaş torpaqlarını məsulunlaşdıracaq, yenidən dikəcəyik. Xan kəndinə erməniləri qayıtmamasını istəyirəm. 30 il müzakirə edərik, problem deyil.